Ürəyi vətən, torpaq həsrəti ilə döyünən Kəlbəcər sakininin həyətidir bura. İllər əvvəl yurdundan məcburi köçkün düşərək Bakıya pənah kətirən 74 yaşlı Nurəddin Əskərov burada məskunlaşıb. Özünə bağ salıb ağac əkib. Qısası kiçik həyətində Kəlbəcəri canlandırmağa çalışıb. Deyir ki, heç nə Kəlbəcərin yerini verməsə də, sadəcə 27 illik həsrətimi bununla ovundururam. Onun Kəlbəcərə qayıtmaq üçün hər zaman içində ümid işığı olub. Ürəyim döyünürdü. Tehranı maraqoran qalbərinə azad olduğu günü görəcəmmi? <laughs> yəni qorxurdum ki, sevincləmən ürəyim partlasın. Həqiqətən, özümü zorla saxlayıram, danışa da bilmirəm sevincləmən. O həsrətlə yaşamışam. Bəlkə də ona görə yaşaya bilmişəm ki, ümidim olub. Ümidlə yaşamışam ki, o yerlərə mən qayıdacam. Həqiqmən qayıdaram. İcazə verilən kimi birrə gün də burada qalmaram. Torpağı yalıya-yalıyacağıcəm orda. Nurəddin Əskərov deyir ki, ermənilər kəlbəcəri tərk edəndə meşələrə, evlərə, yaşınlıqlara vurduqları odun alovu məni də yandırırdı. Doya-doya yaşaya bilmədiyim yurdumda o qədər arzularım yarım qaldı ki, yaşımın bu çağında gedib bütün arzularımı gerçəkləşdirəcəm. Əzizlərimi məyə məzarını ziyarət eləyəcəm. Evimizə Evimiz deyəndə ev yoxdur. Yoxdur. Yox, yoxdur. Evimizin bu tərəfindən bir bulaq, gür bulaq axırdı gəlirdi. Alt bağımızın aşağısından da çay axırdı. Axşam yatanda o suyun həzinin səsi gəlirdi. Elə biridir ki, sənə nəğmə deyir, layla deyir. U unutmaq olar mı elə yerləri? Bir dəqiqə də unutmamışıq. 1993-cü ildə Kəlbəcəri tərk edən əskərlər ailəsi o ağırlı günləri heç vaxt unutmur. Dünəninin hadisəsi kimi həmişə xəyallarında yaşadılar. Qeyrətli könüllü dəstələr var idi, vuruşurdular həqiqətən. Yəni vahid komandanlıq yox idi. Ortalığa çıxıb "Urey" deyirdi, onu vəzfiyə qoyurdular. Urdular ilə eləniyə bilməzdilər. Torpaqlarımız azad olur. Ee, Allahın köməyi ilə dekabrın 1-inə kimi də Naçır azad olacaq. Bizim ərazi bütövlüyümüz tam təmin olunaraq bütün Azərbaycan xalqından təklif edirəm ki, referendum keçirilsin. Bizim müzəffər sərkərdənimiz, Ali Başqanımız İlham Əliyev ömrünün sonuna qədər bizim prezidentimiz olsun. Niyə görə? Ona görə ki, biz inanırıq ki, o prezident olanda bütün o işğaldan azad olunmuş şəhərlərimiz, kəndlərimiz firavan olacaq. Evin xanımı Xalidə Əskərova deyir ki, dövlətimizin humanist addımı nəticəsində ermənlərin Kəlbəcərdən çıxması üçün 10 gün vaxt verildi. Amma o dövrdə ermənlər bizə 10 saat zaman verdilər. Ailə o müddət dərzində əşyalarını belə götürə bilmədi götürə bildiyi yalnız fincan oldu. 27 ildir kəlbəcərin və isti suyun ətrini aldığı fincan. Mən istixfarda böydüyümə görə bu mənim oradan yadigarımdır qalıb. Orda buna su içirdilər. O istixfı bununla içirdilər. İlk getdiyim yer istixfı qəsəbəsi olacaq. Çünki mən orada böyümüşəm, orada boya başa çatmışam. Mən birinci istixfıya gedəcəm, anamgilin. Yəni o indi evlər yəqin ki yoxdur. Yəni oraları ziyarət etmək istəyirəm. İndi belə gedib Qocalım orada keçirdəcəm. İnşallah qismət olsa, gedə bilsəm. Yəni mənim orada elə bir ki, gedəndə, yəni öz həyatımız, öz olaraq mən bərpa eləyib, yenə yəni, o o həyat eşkinə yaşamaq istəyirəm. İfadə edə bilmirəm oranın sevincini. Həqiqətən çox sevincliyəm. Əskərovlar ailəsi nəvələrinə də hər gün Kəlbəcərdən danışır. Suda ətni ilə yeyək, bax belə baxdı. Tarıxma, hər şeyi həll edən vaxtı, bir gün gülə-gülə qaydadacaqdı ağlaya-ağlaya köçən kəlbəcə. Valideynləri kimi Samirə Məmmədovanın da sevincinin həddi-hududu yoxdu. İllərdir yuxularından çıxmayan kəlbəcərə qoşulmaq indi onun üçün ən böyük mükafat idi. Ən böyük arzusu idi yenidən qayitmaq. Mən hər gün yoxuda məktəbə getdiyim yolları görərdim həmişə. Yəni evimiz olmasa da dağılıbdı da hal-hazırda, amma onun yerini görək bağımıza görə, torpağımıza görə. Mənim əmimin muzeyi, mənim əmimin yaratdıqları həqiqətən dünyada məşhur bir muzey idi. Mən o qədər böyük yaddaşıma həkk olunmuşdu ki, mən gələndə burada eksponat topluyurdum. Mən gələndə burada elə belə o xatirəmdə ən böyük arzumu idi ki, mən Qəlbəcər işğaldan azad olundukdan sonra biz ora qaydaq və dövlətimizin sözsüz ki, Prezidentimizin köməkliyi sayəsində biz onu yenidən bərpa eləyirik. Çünki o oradan çıxanda ağlıya-ağlıya çıxmışdı və demişdi ki, mən balamın birini burada qoyub gedirəm. Samirənin vətənə bağlı olması hazırladığı Azərbaycan xəritəsindən də görünür. Göz nuru ilə hazırlanan bu zəhmətin, əməyin arxasında bir az Kəlbəcər həsrəti, bir az da Kəlbəbəcər sevgisi var. Artıq onlar məcburi köçkün deyil. 27 il gözü yolda qalan sakinlər Kəlbəcərinə, Kəlbəcərdə doğma sakinlərinə qoşuldu. 25 Noyabr 2020-ci il. Kəlbəcərlərin unutmadığı, yenidən doğulduğu böyük tarix.